Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'de zelzelə baş veren andan bize daxil olan zənglərin araştırılmasına başlamışıq. Oxu24.com haber verir ki, bunu APA'ya açıklamasında Azerbaycan'ın Türkiye'deki səfiri Rəşad Məmmədov deyib. Səfir qeyd edib ki, zəlzələ baş verən bölgələrdə təhsil alan tələbələrin sayı çoxdur. Artıq ikinci zəlzələ baş verəndə biz həmin bölgələrdə olan tələbələrin sayını müəyyənləşdirməyə və onlardan dağıntılar arasında qalanların olub-olmamasını dəqiqləşdirməyə başlamışıq. Bizə daxil olan məlumatlardan Malatya'da 4 tələbənin dağıntılar arasında qaldığı deyildi. Biz onların ad və soyadını dəqiqləşdirərək bütün xəstəxanalarda axtarış apardıq. Amma bugünə qədər hələ onlarla bağlı bir məlumat yoxdur. Biz yenə araşdırırıq. Türkiyənin rəsmi qurumlarının hər gün yaydığı ölən və xəsarət alanlar arasında da həmin tələbələrin adı çıxmayıb. Nəzərinizə çatdırım ki, bu məlumatlar hər gün yenilənir. Araşdırmalarımız davam edir. Səfir eyni zamanda bildirib ki, bugün saat 15:00-dan etibarən Azərbaycan vətəndaşlarının Türkiyənin zəlzələ bölgəsindən təxliyə prosesinə başlanılıb. Onun sözlərinə görə artıq dünən Azərbaycan hökuməti tərəfindən zəlzələ bölgələrində yaşayan azərbaycanlıların təxliyəsi ilə bağlı qərar qəbul edilib və bugün saat 15:00-dan başlayaraq Türkiyənin Kahramanmaraş, Malatya, Gaziantep və Adana vilayətlərinin avtovağzalından təxliyə avtobusları yola düşür. Biz operativ qərargahlara daxil olan zəngləri araşdırırıq və bunun əsasında təxliyə ediləcək insanları avtobuslara yerləşdiririk, səfir əlavə edib. Rəşad Məmmədov qeyd edib ki, təxliyə ediləcək Azərbaycan vətəndaşları Gürcüstan üzərindən vətənə yola salınacaq. Artıq bir neçə avtobus dolub və yola düşür. Səfir təxliyə ediləcək Azərbaycan vətəndaşlarının sayını açıqlamayıb. Səfir qeyd edib ki, təxliyə olunanların sayını axşam elan edəcəklər.